Muxtar Respublikada turizmin təbliği, tarixi yerlərin tanıdılması məqsədilə Naxçıvanı tanıyaq deviz altında təşkil olunan növbəti ekskursiya Ordubad rayonunda yerləşən muzeylər olub. Ekskursiyaya Ordubad rayon tarixşünaslıq muzeyindən başlayan gənclərə muzey haqqında ətraflı məlumat verilib. Qeyd edilib ki, 4000-dən artıq eksponatın toplandığı muzeydə xalq sənətkarlarının əsərləri, maddi mədəniyyət, tətbiqi sənət nümunələri, rayon ərazisindən aşkara çıxarılmış arxeoloji tapıntılar xüsusi yer tutur. Sonra gənclər kimyaçı alim akademik Yusif Məmmədəliyevin ev muzeyində olublar. Diqqətə çatdırılıb ki, yüksək oktanlı benzinin ixtiracısı olan akademik Yusif Məmmədəliyev həmçinin bir neçə şeirin, 200-dən artıq elmi əsərin və 6 monoqrafiyanın müəllifidir. Muzey 4 ekspozisiya zalından ibarətdir və burada ədibin həyat və fəaliyyətini əks etdirən foto şəkillər nümayiş etdirilir. Qeysəriyyə Muzeyindən tanış olduq, orada olduq, bizə Qeysəriyyə Muzeyi haqqında ətraflı məlumat verildi. İndi isə Yusif Məmmədəliyevin ev muzeyindəyik, bir çox məlumatlar verildi, biz onun ev muzeyi ilə tanış olduq. Burada mənim ən çox diqqətimi çəkən isə Yusif Məmmədəliyevin xanımına məxsus piyano oldu. Qonaqların növbəti dayanacağı görkəmli Azərbaycan maarifçisi, pedaqoq, şair Məhəmməd Ağasidqinin ev muzeyi olub. Məlumat verilib ki, Naxçıvan Teatrının yaranmasında xidmətləri olan Məhəmməd Ağasidqi bu teatrın inkişafı məsələləri ilə yaxından məşğul olub. Bugün Muxtar Respublikada fəaliyyət göstərən Naxçıvan Dövlət Kukla Teatrı da böyük pedaqoqun adını daşıyır. Naxçıvanın tarixi haqqında əvvəldən məlumatım var idi. Bugün daha yaxından tanış oldum. Bir çox muzeylərdə iştirak elədik. Məhəmməd Tağı Sidqinin ev muzeyindəyik. Burada bizə geniş məlumat verdilər. Son olaraq gənclər Məmməd Səid Ordubadinin ev muzeyini ziyarət ediblər. Bildirilib ki, muzeydə ədibin həyat və fəaliyyətini əks etdirən foto şəkillər, müxtəlif sənədlər, xatirə şəkilləri, məktub, əl yazmalar və digər dəyərli eksponatlar qorunub saxlanılır və nümayiş etdirilir. Ordubadda mənim diqqətimi cəlb edən buranın tarixiliyini qoruması, binalarının, tarixi eksponatlarının, həmçinin küçələrindəki tarixiliyi özünü qoruyur və bu diqqətə daha çox cəlb eləyir. Sonda gənclər üçün çay süfrəsi təşkil olunub, 25 gəncin iştirak etdiyi ekskursiya xoş anlarla yadda qalıb. Nurlan Sadiqov, Xanım Rüstəmzadə, Emin Novruzov, Xəbərlər.